Mərkəzdə ikdinkah mərasimi milli qəhrəman Əsgər Əliyevin qardaşı Nazir Əliyevin övladına nəsib oldu. Əvvəlcə gənc cütlük Adilə və Həbib Əliyev ümummilli lider Heydər Əliyevin abidə kompleksini ziyarət edərək önünə gül dəstəsi düzdülər. Abidə önündə xatirə şəkli çəkdiriləndən sonra bəy, gəlin və qonaqlar mərkəzə daxil oldular. Burada gənclər, qonaqlar və icra nümayəndələri ümummilli liderin həyat və fəaliyyətini özündə əks etdirən muzeyə baxış keçirdilər. Cütlük sonra bəy və gəlin üçün ayrılmış nigah stolunun arxasında əyləşdilər. Həbib bəy, siz Adilə xanımla nikah qəbəsi imzalamağa razısınız? Ay sağ olun. Adilə xanım, siz Həbib bəylə nikah qəbəsi imzalamağa razısınız? Çox sağ olun. Nikah mərasimindən sonra gənclər tort gəzdilər. Lənkəran şəhər icra hakimiyyətinin nümayəndəsi Əli Mərdan Əliyev cütlüyü təbrik edərək dedi ki, onların belə bir məkanda atdıqları imza uzunömürlü və möhkəm olacaq. Daha sonra Lənkəran şəhər icra başçısı Talib Qaraşovun təbrikləri və hədiyyəsi cütlüyə təqdim olundu. Bəy və gəlinin valideynləri də nikah mərasiminin məhz Heydər Əliyev mərkəzində keçirilməsindən çox sevincli idilər. Nikah mərasimi daha sonra rayonun öz fəaliyyət kollektivinin ifasında rəqs və musiqi nömrələri ilə davam etdirildi. Mərasimin sonunda cütlük, ailə üzvləri, həmçinin icra nümayəndələri Heydər Əliyev mərkəzinin girişində xatirə şəkli çəkdirdilər. Gülbən Hüseynli, Şahin Mirzəyev, Lənkəran.